Salam əziz dinləyici, hər vaxtın xeyr olsun. İnanıram ki, bugünkü mövzumuz sənin ürəyincə olacaq. Elə isə başladıq. İspaniya mədəniyyəti ərəblər, yahudilər, katalanlar, qaraçılar və s. xalqların iştirakı ilə formalaşıb. Bu müxtəlifliyin izlərinə musiqidə də rastlamaq olar. İspaniyada populyar olan musiqi janrlarından biri, bəlkə də birincisi flamenqodur. Flamenqonun tam olaraq köklərinin hardan gəldiyi bilinməsə də, bəzi mənbələrə görə Şimali Hindistandan Pirinei yarımadasına köçən qaraçılar tərəfindən yaradıldığı ehtimal edilir. 2010-cu ildən etibarən flamenqo UNESCO-nun qeyri-maddi mədəni irsi kimi tanınır. Verilişin əvvəlində verilən qısa araşda bildirildiyi kimi, İspaniyada populyar olan musiqi janrlarından biri, bəlkə də birincisi flamenqodur. Musiqi dinləyicisinin fan musiqisi deyəndə ilk olaraq gözünün önündə nə gəlir? Kaxon və gitaranın sədaları altında səsində minor notların ahənglik təşkil elədiyi musiqiçinin ifası gəlir. Bəli, onu qeyd edim ki, flamenqo musiqi janrı təkcə İspaniyanın sərhədləri çərçivəsində qalmayıb, İspaniyadan kənarda da sevilərək dinlənilir və yetərincə flamenqo ifaçılarının İspaniyadan kənarda və İspaniyada pərəstişkarları var. Bunlardan biri də əsl adı Jose Mojo Cruz olan Cameron de la Isla'dır. Cameron de la Isla flamenqo musiqi sənətinin dünyada tanınmasında böyük əmək olan bir şəxsiyyətdir. Cameron de la Isla'nın musiqiyə başlaması 6 yaşına təsadüf edir. Həmkarı Ranjafino ilə birlikdə meyxanələrdə, küçələrdə, dayanacaqlarda ifaçılığa başlayır. İlk musiqi tədbirində 16 yaşında iştirak edir. Bu tədbir isə Festival del Cante Junto olur. İlk mükafatını da məhz o festivalda qazandı. Daha sonra Miguel de los Reis ilə birlikdə İspaniyanın paytaxtı Madriddə köç etdilər və burada 12 il boyunca əməkdaşlıq edəcəyi Tablua Torres Vermixasla tanış oldu. Bunun ardınca dünyaca məşhur gitarist Paco de Lucia ilə də tanış olan Cameron 1969-1977-ci illərdə Paco de Lucia ilə birlikdə 10 alboma imza atdılar. Sonralar Paco de Lucia solo fəaliyyətə başlamağa qərar verdikdən sonra ikilinin əməkdaşlığı sona çatdı. De la Isla flamenqo musiqisində yeniliklərlə də yadda qalıb. Yenilik ondan ibarət idi ki, flamenqo musiqisinə elektro bas gitara əlavə etmişdi. Bu yenilik ilk öncə köhnə nəsil flamenqoçular tərəfindən qəbul olunmasa da sonradan qəbul edilməyə başladı. Yeniliyin adı isə Nue Flamenqo idi. Cameron de la Isla universal sənətkar idi. Onun səsində bir çox şərq xalqlarının musiqi çalarları var idi. Bu əvəz edilməz flamenqo sənətçisi 1992-ci ildə ağciyər xərçəngi səbəbi ilə dünyaya gözlərini əbədiyən yumdu.